Hayır, kar yağacak, kar yağır yavaş yavaş ama inşallah ki yolları buzbağ olmaz. Sabahınız xeyir olsun. Hamıya mənim açdığım səhərdən və mənim keyfimdən təbii ki arzu etmirəm. İnşallah sizin əhval-ruhiyyəniz daha yaxşı olar, daha pozitiv olar, günə yaxşı başlayarsınız. Çünki mən bugün burada hamı tək qoydum. Ümumiyyətlə bizim adətimizdir. Sonda sevdiklərimizi tək qoymaq. Amma ən sevdiyim qonaqlar bugün buradadılar. Ən sevdiyim insanlar yanımızdadılar. Onlarla bərabər sizə bu qış səhərində isti-isti bir xəbər ətər təqdim edəcəyik. Həmid, necəsən? Həmid, tez mənim keyfimi yerinə gətirməlisən. Hikmət, iki dəfə gəlmədim, adım yaddan çıxdı. Hikmət! Çox təəssüf. Həmid kimdir? Çox təəssüf. Bugün səhər açılandan əsəbdən adlar da qarışdıra bilərəm. Tofiq, sənin adımı qarışdırmayacağım. Çünki bugün biz sözbaz çəkirik. Saat 5-ə kimi mağazin çəkirik. Hə, ona görə Tofiq xayş edirəm. Kimin adını unuduram, sunudum sənin adını. Heç vaxt unutmuyum, heç vaxt. Təşəkkür edirəm, Hikmət. Bu soyuqda yanımızda olduğun üçün sənə minnətdarıq. Özlə, qonaqların da ən sevdiyi, ən sevdiyi. Bircə Pünhan müəllimi deyə bilmərəm. Pünhan müəllim onu sevəcək ya, yox. Onu da sevdirək. Sevdirərik. Bəli, bəli. Sevdirərik. O zaman başlayaq, vaxt itirməmiş. Buradan Şam qrupunda salamlayıram. Tək qoydunuz məni bugün, bu səhər eybi yoxdur. Eybi yoxdur. Hə, yox, mən həyəcanlı deyiləm, əziz redaktorum. Mən çox əsəbiyəm. İnşallah bu əsəbi tamaşaçılara bugün keçirtməyəcək. Qonaqlarım hazırdır. Ona görə də inşallah ki, onlar məni tək qoymayacaqlar burada. Mən bura sənəti çox böyük bir insanı dəvət edirəm. Özdə, inanın, saatlarla onun haqqında danışaram və yorulmaram, vezmərəm. Dostluğumda dost kimi, insanlıqda əsl insan kimi və böyük sənətkar kimi, əlbəttə ki, o həmişə bizim yanımızdadır. Mirələm, Mirələm gəlir, xəbər ətər başlayır. Günlərlə qulaq asaram, Mirələm, günlərlə. Təşəkkür edirəm, Sümrüt xanım, çox sağ olun. Sabahlarınız xeyir olsun. Bizi izləyən tamaşaçılarımızın sabahları xeyir olsun. Gözəl televiziyanın bütün komandanı salamlayıram. Gözəl gündür, bu səhər ayıldıq, yenə gözəl Bakımızı gözəl. Bu hava bürüyü. Qarımızı. Bəli, bəli. Əslində, əhval-ruhiyyə gözəldir. İndi bir də burada Nərgiz xanım olsaydı daha gözəl olardı. Gözəl olardı. Baxın, Mirələm burada, bu cür səs burada. Nərgiz xanımla burada əyləşməliydi və biz canlı-canlı oxumalıydıq. Bax, mənim bir dənə o təsir edir ki, tamaşaçılarımı mən səhər-səhər o canlı musiqilərlə sevindirə bilmirəm. Biz canlı oxuyaq da. Olacaq. Da, da. Sənətkardır, doğrudan sənətkardır və insanlar var ki, onları, danışacaq bu barədə birazdan, saatlarla dinlə-dinlə ancaq bu dünyadan qopub gedə bilərsən. Yəni, nə yorulmaq bilərsən, nə gözün saatda qalar. Çünki elə insanlar var ki, inan mənə, konsertlərində belə 15 dəqiqə gücdən oturursan və çıxıb gedirsən. Saatlarla Mirələmi dinləyərəm. Mirələm var olsun, sən musiqi ilə dolu bir insansan, mən arz edirəm ki, elə heç vaxtı özü mənfi şeylərə köçləməyəsən, gözəl olar səhərimiz, çünki gözəl qonaqlar da var, mənim əziz sənət dostlarım da var. Hətta ilk dəfədir bugün onlar xəbər ətərdədirlər, mən onları bax belə ansambulsuz heç qarşılamaq istəməzdim əslində. İndi mənə söz verəcəklər ki, fevral ayında canlı-canlı mən onların dediyi şəraiti burada yaradıb dəvət edəcəm. Gələrlər, hə, inşallah. Gələrlər, bərabər gələrik. Ay, inşallah. Xoş gəldin, Mirələm. Xoş gəldin, səfalar gətirdin. Mirələm üçün qəşəng təzə dəmlənmiş çay. Mən o yaraşıqlı oğlanı dəvət eləməmişdən öncə. Aa, mübahisə eləyirlər ki, sənə deyim. İnanırsınız sizə deyirəm. Mən o biri yaraşıqlı oğlanı orada saxladacaq. Amma onlar sizlə əl-ələ girək istəyəcə. Gəl, əlini tutaq, gedək. Bəlkə şiir deyə gələk. Yaxşı, deyək. Deyək? Hə, səs mikrofonum var. Gəl, əlini tutaq, gedək. Gedək biz olmayan yerə. Gedək, heç kim yoxdur onsuda. Hər dərdi unudaq, gedək, dərdimiz olmayan yerə. Ay, inşallah.
burada qoyaq özümüzü. Bu qırışıq üzümüzü, bu çiğnlənmiş sözümüzü gedək söz olmayan yerə. Gəl çıxaq gedək bir təhər. Bir kimsə bilməsin xəbər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Atam oğlu az çapala. Sən deyən çətin tapla. Bu Ramizi kim apara? Bu Ramiz olmayan yerə. Gəl çıxaq gedək bir təhər, gedək biz olmayan yerə. İcazə versiniz, tamaşaçılara salamlayım. Onlar buradadır ama. Bax, bütün tamaşaçılar buradadır. Bəli. Mən onlardan gizli heç ara gedə bilmirəm. Onsuz da o dəqiqə bilirlər. Sabahlarımız xeyir açılsın, xoş gördük. Bütün dostları salamlayıram. Bütün tamaşaçıları salamlayıram. Elimizin, obamızın gözəl xanəndəsi, özü boyda ürəyi olan mənim nurlu qardaşımı Mürələ Mürəlimova atəşli salamlayıram. Sözün əsl mənasında təbiət bugün bizə elə hava bəxş edib ki, gözəllikdir. Biz bütün millət təmizlənirik, üstümüzə qar səpəlinə gəlmişik. Musa Yaqub yazır ki, ulduz tək üstümə səpələni qar. Geyindir əynimə ağ appaq donu. Sənin ki bu qədər təmizliyin var, bağışlamaq olar soyuqluğunu. Ulduz tək üstümə səpələni qar, belə təmizlikdə isinmək olar. Bugün biz burada təmizlikdə isinəcək. Amma bir söz də var. Nə? Bax, elə bu musiqinin altında o sözləri demək istəyirəm. Deyirlər ki, qar yağanda mikroblar ölür. Amma niyə görə çox mikrob ölmür? Niyə görə çox mikrob? O artıq bizlik deyil axı. Elə şeylər var ki, bizlikdə, elə şeylər var ki, bizlikdə ölür. Mən də arzuladım ki, biz qar kimi təmiz olaq da. Onu arzuladım ki, təmizlikdən. Təmizlik də daxilən gələn bir şeydir. İnanın ki, səhər-səhər durub o havada bir təmiz havanı ürəyinə, qəlbinə çəkə bilən insanlar varsa, onlar çox xoşbəxtdirlər. O qardan da zövq alırlar, yağan yağışdan da zövq alırlar. Hər şeydən zövq alırlar. Hətta bax, bu baxışdan belə zövq alırlar. Baxışların ürəyimə süzülür. Əlad da. Baxışların ürəyimə süzülür. Köz üstündən köz əmələ gətirir. Sənin kimi bir gözəllik təbiət az yaradıb, az əmələ gətirir. Bu sevgidən xəbər yox illərin. Ürəyindən qopub gəldin illərin. Əllərimdə göyərçindir əllərin. Gülüşlərin yaz əmələ gətirir. Azalmasın xərasların, bazların, gözü gülsün, könlü gülsün azların. Qucağıma töküləndə saçların, qollarımda saz əmələ gətirir. Sənin kimi bir gözəli təbiət az yaradıb, az əmələ gətirir. İlahi, bu nə idi belə? Bütün stresim, əsəbim, negativim apardınız. Bax, bax, görürsən, ona çalışırdım mən. Əgər mən ona nail oldumsa, deməli, mən də xoşbaxtlıyam. Ay, təşəkkür edirəm sizə. Xoş gəldiniz. Şirhan mənim, ilk dəfədir efirimdəsiniz. Və mən inanıram ki, mənim xəyal etdiyim bir efir var, Mirələm. Elə bir efir etmək istəyirəm ki, inşallah bunu Novruz bayramı ərəfəsində mütləq edəcəm. Elə bir efir istəyirəm ki, canlı-canlı o musiqilərlə həm şairlər olsun studiyamızda, həm doğrudan da sözün əsr mənasında ürəyimizi oxşayan həm də ki, şair yaxşı qirayətçi də olmalıdır, təbii ki. Həm də o qədər xoş musiqi olsun ki, mən o efirdə danışmayım. İnsanlar heç olmasa 2 saat ərzində elə bilsinlər ki, konsertə baxırlar. Şeir olsun, musiqi olsun, diyanmadan, bədahətən, yəni senari kimi bax belə bir-birinin ardınca efirlər olsun. Çox sevirəm elə efirləri. Xoş gəldiniz bir daha, Pinhan əllim. Bugün hələ sizin o gözlərinizə çox baxıb, çox şeirlər işitəcəyik. İlk dəfədir, o da Xəbər Ətərdə qonaqdır. Və mənim çox böyük istəyim var ki, həm Mirələmi, həm də ki, indi növbədə gələn qonağımızı, özəl adam proqramında da qonaq edim. Sadəcə olaraq onların danışmaqla araları necədir, onu bilmirəm. Mirələmin, misal üçün biz uşaqlıqdan bugünə qədər keçdiyi bir, qət etdiyi bir yol var.
Mən onu çox istəyərəm ki, qısa film kimi onun haqqında çəkək. Əgər təbii ki, icazə verirsəm. Və bir də Vasif haqqında istəyirəm. Çatdırmı? Yaxşı. İlk dəfə Xəbər Ətərdə. Yox, ikinci dəfə. İkinci dəfə? Yox. Oh, bu mövsümdə olmamısan ki, təzə studiyamda olmamısan. Cavan oğlan. Vasif Əzimov gəlir. Hoş gəldiniz. Ay Vasif, hoş gəldin. Bilmədim. Sən sənə qəşə yüzündə gülürək. Niyə gülməyək ki? Gülün. Gülək, gülək. Bu negativi atmaq lazımdır. Pozitif başlayaq ki, pozitif davam eləsin də. Salamlayıram bütün tamaşaçılarımıza. Qar topu oynasaq əslində pozitif olacaq. Qar gərək otura sonra da birinci oturmamış nətərir. Qar, qar. Sən niyə belə çox istəyirlər? Kim? Hamı. Allah da onları istəsin, nə biləm Allah. İnan mənə, nə qədər bizə mesaj gəlirdi ki, hamı gəldi, Vasif gəlmədi. Gəlmişəm də mən susam. Neçə il bundan qabaq? Bu sezon gəlməmişəm də, var ə, bir... O, ötən sezonda mən bilən gəlməmişdim. Ondan qabaq içində gəlmişdim. Ondan qabaq, küsmüşdün? Yox, niyə küsürəm ki? Əsas səhər tezdən durmur, mən 8-dən çıxmışam evdən. Bizdə biraz yol uzaqdır, İndoneziyadır da. İndoneziyada? Yol uzaqdır, mən 8-də çıxmışam, gələndə də yoldan qəşşə intiqac vardı, yerim məlum. İnşallah ki, qar qalmaz yerdən. Düz uşaqlar hissləndir mən belə deyəndə, amma olmasın. Böylə işə gedir, güzə gedir, olmaq. Hə də, uşaqlara nə var? Bir gün dərsə getməz, üçüncü gün məcbur getməlidirlər. Amma biz hər gün işləyik. Xoş gəlmişsiniz hər üçünüzdə. Sağ olun, təşəkkür. Fülham əlim, siz də xoş gəldiniz. Təşəkkür edirəm, mən də sizə təşəkkür edirəm. Mən inanırsınız, hər ifaçıların mahnılarının sözlərinə qulaq asanda, əslində o ifaçının zövqü də onunla ölçülür də, onunla bəlli olur. Bəli. Mən əminəm ki, Mirələn bəy özü də, Vasif bəy özü də musiqi alanda və yaxud da musiqiyə qulaq asanda birinci onları söz cəlb eləməlidir, söz tutmalıdır. Siz orada dedikcə, mən bu Nurlu qardaşımla pərdə arxasında söhbət edirdim Mirələn qardaşımı oxuyanda. Dedim, sözə bax, digər özün yaşatməli, Xəlirzan sözlərini oxudu. Bax, musiqi budur, duyum budur. Duyum budur. Musiqi... Ruhu şad olsun Xəlirzan. Bu musiqini, deməli, ərsiyə gəlməyi, deməli, musiqisi, bu Yaşaməni mahnısının musiqisi, bizim bu gözəl sənətkarımız Pünhan müəllimin ciyər parası, Ağasəlim Pünhan oğlanın bəstəsidir. Sözlər də Xəlirza Ulu Türkün, aranjman da Ruslan Səfəroğlu. Ay, nə gözəl, yetirmişsiniz də yəni. Ağasəlimi də salamıyorum. Bəli, mənə böyük oğlumdur. İndi mən demirəm, bu sənətçilər deyir ki, yaxşı bəstəkardır. Yaxşı mahnılar yazır. Mən axı musiqi təhsilim yoxdan, öyle bilmirəm. Qirayət, şehir, poezi olsaydı bilərdim. Amma yaxşı mahnılar yazır. Bax, Mirələm qardaşım oxuyub, Kamilə xanım oxuyub. Gülyaz, Gülyanaq, Məmmədov bacıları oxuyub, Elnur Zeynalov oxuyub, Sədəf Budalov oxuyub. Yəni, siz onda hələ də şübhə edirsiniz, yəni? Yəni, deyirəm ki, bu musiqini başa düşüb duyan insanlar deyir ki, gözəl bəstəkardır. Deməli, nəsə var da. Gözəldir, gözəldir. Yazırsınız da siz də, sözlər yazırsınız. Sözdə yazıram musiqi də. Amma bayaq Pülhan müəllimlə Fərdi arxası dedi bir dənə. Doğrudan mən bilmirdim əslində musiqi Sağız Həlimindir. İfa heç də, ifaya sözümüz yox, əladır. Oxuyursan, oxuyanda gözü yumursan, aparır, gətirmir. Aparır. Gətirmir də, fırsatı. Bir aparıb gətirəm, aparır, gətirmir. Dedim, birində mənə də mütləq belə bir şey. İnşallah. Sosial şəbəkədə, ümumiyyətlə, biz o qədər şeiriyyata əslində önəm verən insanlarıq da. Bəli. Belə çıxırıb, məsələn, balacadan tutmuş böyüyə qədər. Bir ifaçının sözlərini, mahnısının bir hissəsini elə tez yayırlar ki, baxırsan ki, doğrudan bütün bir mahnı qalıb kənarda, orada iki dənə sözə sataşırlar və yaxud iki dənə sözün üzərində videolar çəkirlər. Yəni, hər insanın öz daxilinə toxuna biləcək cümlələr var da. Ən çox da, ən çox sosial şəbəkədə mənim rastıma çıxan misal üçün Vasifin ifalarındandır hissələr. Ona görə deyirəm ki, niyə bu qədər sevirlər? Yəni, orada duyğulardan mı danışır Vasif, orada ayrılan insanlara mı söz atır, sevgiyə, məhəbbətə mi söz atır? Hərdən elə sözlər olur ki, min dəfə qulaq asıram ona, mən heç bir şey qavramıram. Demək ki, hər insan özündən çıxış edərək orada nəsə tapır. Belə deyək, bütünləndə bu barədə söhbət getdi, verilişdən birində. Allah, hamının həyatında olur elə şeylər ki, məsəl üçün, onu ifadə eləyə bilmir özü.
Məsəl üçün, insan var ki, hislərini ifadə edə bilmir. Mahnıda tapır özünü, musiqidə tapır özünü, şeirdə tapır özünü. Oyna rahatlıq tapır, elə rahatlaşır. Və bir də səsdə tapır özünü. Ya hamısını deyirəm də, yəni səsdə əlbəttə ki. Mirələmin səsi harada gəlsə, maşallah. Əvvəl məndən bir kövrəlti keçir. Bilmirəm niyə görsə kövrəldir onun səsi. Səsində qəm var. Belə bir möcüzəvi bir şey. Yanğı var. Hə, interesli bir şeydir da, maşallah, maşallah. Amma sizin şeirlərdə kövrələ bilmirəm, nə yalan deyim. Ola bilər də, indi hər şeydə kövrələmək olur. Sinan müəllimin kövrə şeirlərini yəqin eşitməmişsiniz. Bugün kövrələrsən, evim. Yox, kövrətməyin məni. Çalışacam da. Bugün inanın ki, düzdən düzəltmişik. İnan vursanız qalışmaq. Düzdən düzəltmişik, deyəm, eliş qabarını. Bir ümumiyyətlə, Zülmüt xanım, musiqidə, nəğmədə söz birincidir, böyük rol oynayır. Bax, indi belə deyək də, laf elə sovet dövrünü götürək də, məsələn, görürdük ki, məsələn, dünyanın Zeynəbi olan Zeynəb xanımın konserti idi. Deyirdilər, söz birinci, söz Süleyman Rüstəm. Həmişə elə deyiblər də. Belə olmalıdır. Hətta yazılarda belə həmişə birinci söz çıxır. Bəli, musiqi, məsələn, Cavanşir Quliyev, ifa Zeynəb xanları var. Ona görə həmişə birinci sözü deyiblər. Sözdən yuxarı heç nə yoxdur həyatda. Məmməd Araz deyir ki, bu sözdür. Dərddir, qəhərdir, sonu işıqlı səhərdir, atdır, cilodur, yəhərdir. Sözlə zarafat eləmə. Sözün sözü pozmağı var, qayalara yozmağı var, dəvə kimi qızmağı var. Sözlə zarafat eləmə. Sözlə zarafat eləmək olmaz. Hər şeyi sözlə həll edirlər. Müharibələr də sözlə başlayır, sözlə qutarır. Sözlə dünyanın məhvərindən tərpətmək olur. Yəni, söz müqəddəs bir şeydir. Allahdan aşağı sözdür. Sözlə sevgidən nifrətə belə gələ bilirsən. Yox, elə sevgi də. Nifrəti sevgiyə döndərə bilirsən. Sevginin özündə də bir söz var. Musa Yaqub yazır ki, nə var sevgidən özgə, başqa şeylər hədərdir. Dünyanın ömrü eşqin yaşamağa qədərdir. Bax, söz budur. Ona görə də sözü yaşatmaq lazımdır. Yerində demək lazımdır. Məmməd Arazın bir gözəl sözü var. Deyir ki, söz odur ki, bir saniyə ərzində beynində mayalanıb, ağızdan doğub hədəfə ateş aça bilir. Buna söz deyirlər. Hərdən də o hədəfə tutuzdura bilmir. Onda söz olmur da o. Sözüm ona olmur onda. Sözüm ona olmur. Maraqlıdır. Ay, ay, ürəyim gedir baba, söz oyunları üçün ürəyim gedir. Sushi ilə aramız necədir? Bugün sushidir. Sushi yiyəcəyik bugün. Olar. Studiyamızda bu gün musiqiçilərimiz, bunu dönə-dönə deyəcəm, dönə-dönə deyəcəm. Musiqiçilərimiz olmasa da, canlı ifaçılarımız olmasa da, sushi düzəldən bizim hikmətimiz olur. Piyayla bazaran var burada. Aa, durdun, mənə dedilər ki, Vasif çox gözəl piyano ifa edir. Sizə səhv məlumat veriblər, qətiyyəm. Amma yüngül dəm verə bilərəm oradan. Dəmi də hamı verə bilərəm. Dəmi də hamı verir, ya. Problemdir. Yaxşı dəm verəm. Bəlkə yaxşı bir dəm verəsən bizə. Problem yoxdur, dəm verəm. Yağlı bir dəm verəm. Nə olar, xayiş edirəm. Vaxtı yaxşı səmərəli keçirdək. İndi ifaçılar da baxıb, tamaşaçılar da baxıb hərdəvə düşünürlər ki, mən biraz çox az danışan aparacağım, çox az danışıram müfrələr. O qədər az. Ona görə deyirlər ki, sən sus, onları eşitək. Aparıcı var, danışır, yorur adam. Doğrudan var elə, məsəl üçün, adamı yorur danışmağı ilə. Qoy, bunu qoyum. Amma adam var, danışır, maraqlı danışır. Bu gün ərzində eşitdiyim ən gözəl cümlə ola bilər. Biz də sənə üçün nəyiniyək ki, biraz? Piyano onun başına gəlmişsən. Alın, mən ora gəlim, nəyiniyəcəm? Yax, gəl. Gəl. Yüngül dəm oradan sən. Yüngül oradan bir dəm. Öz fəaliyyət dərnəyimizi özümüz yaradaq. Qoşuludur, hər şeyimiz qoşuludur. Bir dənə mikrofonumuz var. Pühan bəy də oradan bu dəqiqə şiirləri açır. Mirələn də bizə bir tərəfdən qaz verirsə, laf əl olar. Əlbəttə işləyir. Bəh! Qabaxım idən görürüm. Əslində, sizə bir şey deyim. Çox qonaq dəvət olunmayan efirlər və tam sərbəstliyinlə qonağa həvalə edilən efirlər gözəl olur. Və mən çox istəyirəm ki, bugünkü efiri də sizə həvalə edim. Bu nədir?
Cəmiləm, gəl, Cəmiləm. Hələ belə efirimiz olmamışdı. Nə baş verirsə, ekspromt olaraq bütün səmimiyyətimizlə baş verir və mən inanıram ki, bugünkü efirə də hamı baxacaq. Tapmışıq. Güzel efir ola bilər. Bayaq dediğin kimi aparıcılar var ki sənə danışmağa qoymurlar. İmkan vermirlər. Mən bütün imkanı bugün sizin üçün yaradım. Ay. Şirin sözlü səhər səhər, səhərimiz gözəl olsun. Yeni səfərdə hər səhər, səfərimiz gözəl olsun. Gülümsə, qoy açsın güllər, işıqlansın göyün üzü. Gülər üzlər, şirin sözlər, gözəl eylər ömrümüzü. Sevgi qəlbdə yolar sözlə deyilməz. Sevgi qəlbdə yolar sözlə deyilməz. Boşa gedəy əzizim, dağdan dağa sökələndə əyilməz, gəl bu yolu qoşa gedəy əzizim, qoşa qaya əzəmətli bu qalıya. İki zirvən, o buludlu bu qarlı. O qədər gözəl müşahidə edəcək. Mən öz ötürəmə baxmıram. Şakaya yazəmətli bu qarlı. Birini tutdum bura. İki zirvən, o buludlu bu qarlı. Sənli keçəyən ömür toylu büsatlıyın gəl bu yolu qoşa gedəy əzizim tənha getməyən Sən mənim taleyimə yazan var, gəl bu yolu gəl bu yolu qoşa gedək əzizim. Ən gözəl dərdimsən dərdlər içində. Dərdindən düşmüşəm dərdə mən gözəl. Dərd gözəl çəkilər əgər gözəlsən. Gözəl dərd diləsən dərdəm ən gözəl. Sərdim gülşənini dərdə mən ömrün. Dərd gülüm. Gülünü dərdəm mən ömrün. Hər günü ölümdür dərd əmən ömrün. Ölərmi sən kimi dərd əmən gözəl? Məmməd, könül sevdi kimə nə dərdi?
özgə kim sevdirər ki sənə bu dərdi? Bilmem bu sevginin kimə nə dərdi? Mənə dərd gözəldi, dərdə mən gözəl. Təbiliydi ha. Sənə çox can dedim ey canım. Sənə çox can dedim ey can, can olum neynəmsən? Demə canan özünə, canan olum neynəmsən? Demə dərmanım ola, dərmanım olsa da səndən ölərəm, istəmərəm. Sən də hər dərdimə, hər dərman olur. Ay, mirələm, neynəm sən, neynəm sən, ay. Davam edirik. Reklamlardan sonra mütləq davam edirik. Bilmirəm nə deyim. Bilmirəm nə deyim bu belə ifalardan sonra. Mən bayaq dedim də, özü boyu ürəyi var. Çox böyükdür də yəni. Allah qorusun. Mahnı da çətindir. Təşəkkür edirəm. Onu çatdırmaq da çətindir. Bu mahnı bəstəkarı deməli bizim doğrudan böyük bəstəkarımız Faiq Süzətdinovundur. Buradan da salamlayıram Faiq müəllimi. Faiq müəllim. Allah can sağlığı versin. Sözlər də Şəmşad Rızanındır. Onun qızı Səadət xanıma təşəkkür edirəm ki, belə bir mahnını həval elədi mənə. Mən də təşəkkürümü bildirirəm. Aranjman da Talih Ağayevə məxsusdur. Təşəkkür edirəm. Təşəkkür edirəm bu əsərə görə hər birinə. Gözəl. Lirika, ümumiyyətlə, lirik mahnı hamıya yaraşmır. Hamı o duyğunu ötürə bilmir. Məsələn, lirika vasifə də çox gözəl yaraşır. Mirələmə də çox gözəl yaraşır. İndi sizin belə ürəkdən qəlbən toxundurucu sevgi şeirlərinizi deyə bilmərəm. Çünki mən nədənsə həmişə sizin şeirlərinizi dinləyəndə gülürəm. Üzümdə təbəssüm oyanır. Yəni gülüşlə qarşılayıram da, belə təbəssümlə qulaq asıram. Toy adamıyam da, gülməlisən. Toyda oturanda gülərlər, sevinərlər, oynayarlar. Ona görə də mən həmişə elə mövzular seçirəm ki, qanqaralda mövzular olmasın. Amma onlar qanqaraldırlar. O barədə biz yalan deyərik. Onlar qanqaraldırlar. Bayi də deyir ki, qınama məni gülüm. Əslində qız da sevir ha onu. Pünhan müəllimin üzündə bir təbəssüm var həqiqətən. Var hə, gözün içi gülür maşallah. İnsan nədənsə bir yerdə biz olur məsəlsin harasa bir yerə falan gedəndə, yol gedəndə, bir uzaq yol gedəndə. Mən heç vaxtı yorulmuram o yolçuluqdan. Yolçuluq əla. Allah qorusun. Sağ olun versin. Allah sizi qorusun. Amma sevgidə elədir ki, o olur da niskinli, ağırlı, azılı, ağlamalı sözlər olur da. Deysək də, deməsək də. Onda sevgi olmaz o. Bu da bir hissdir də. Yəni onu insan duymalıdır, hiss eləməlidir. Əgər duya bilmirsə, artıq yaşamır. Bax, bir mərhələ var da. İnsan, bilmirəm, siz fikir vermişsiniz ya yox. Mərhələ-mərhələ keçirik də ömür yollarını. Məsələn, uşaqlıq dövrümüz var, sonra yeni yetməlik dövrümüz var, sonra gənclik dövrümüz var. Sonra elə bilirik ki, biraz olgunlaşdığımız dövr var, hansı ki, heç olgunlaşmırıq. Yaş gedir, çox insan elə ürəyə olduğu kimdə qalır. Yəni, bugün də onu allada bilərlər. Yəni, o mərhələləri keçə-keçə, mən çox bilmək istəyərdim ki, Vasif, hansı mərhələdəsən bu dəqiqə? Bir dənə söz var, şablondur, amma yaxşı sözdür. Deyir, insan özünü hansı yaşda hiss edirsə, o yaşdadır, o mərhələdədir. Məsəl üçün, adam var, 60 yaşı var, 70 yaşı var, amma hələ böyüməyib. Uşaqdır. Adam var, 25 yaşı var, 30 yaşı var, baxırsan, gələ belə 70-80 yaşında bir dolğun kişidir, axsaqqal kişidir. O ilə də öl ki, məsəl üçün, 30 il yaşayın, filan mərhələyə çatım, üstündə bir 10 il yəlsin, filan mərhələyə çatım. O ilə deyil. O, sən özün bilirsən, deyilsin də ki, sən haradasan, hansı mərhələdəsən. Yəni, bəs daxili olaraq o olgun yaşına çatmısan mı artıq?
Mən fikirləşirəm ki... Ya bugün artıq sən heç kim deyə bilməz, heç kim aldada bilməz. Yo, yo, aldatmaq... Hamı hamını aldada bilər, 2-1-2-dir. O yaşlandır. Məsəl üçün, aldatmaq ümumiyyətlə kimsə yaxşı bir şey deyil. Bəyənilən şey deyil. Amma adam gələr səni elə yerdə aldadar, sənin ruhunu inciməz. Elə yerdə sən aldadar, deyirsən ki... O deyir, yalansın evi yandı, heç kim ona inanmadı. Elə bir şey olar. Ən qəribəsi də güvəndiyimiz insanlara aldanmaqdır yəni. İnanırım. Məni amma hamın alladır. Çox zəifəm o sahədə, sözün əsr mənasında. Deməli, 1-3-4 gün bundan qabaq möhkəm qar yağırdı. Gec gəldim evə, gördüm ki, bir qadın limon satır bir kisədə. Baxdım bilə, demə, qar başına döşür. Gecək bu vaxtı qadın buradan ağar. Dedim, anacan, nə qədər orada limonun qalıb? Saydı ki, filan qədər. Dedim, ver olan hamısını, mən götürəcəm. Pulun ödədim, limonu aldım ki, ged evə, anacan, ged evə. Aparım səni, taksi də tutmuşum ki, yəni, apar. Dedi, yox, gedəcəm, yaxınam. Amma əyləşdirdim, taksi pulusunu da verdim. Sonra da görürüm ki, bu arvat mənə alladı. Sonra sər-sər görürüm, təzir. Özlə deyir, rayona getməliyəm, təzil işim var. Sonra görürüm, sər-sər tezdən gəlir ki, sən qoyu bura satır. Balıq at dəryaya, balıq bilməsə də xalır. Sadə bir uşaq məsələn məni çox allada bilir. Maddiyyətdə də, pulda da allada bilir. Bir iş görəndə də allada bilir. Əslində, Pünham mənim, o salladmır. Elə biz elə fikirləşirik ki, sən alladır, öz-özünü alladır. Öz-özünü alladır. Sən alladır. Ümumiyyətlə, mən tez alladır. Siz alır, o savabı özünüz üçün yazırsınız. Daxilən rahatlıq tapırıqdır. Birinə yaxşılıq edəndə... O öz-özünü alladır. Elə belə ki, düz eləyir, öz-özünü alladır. Mən filan kəsə alladım, orada alladım, filan kəsə filan yerdə alladım, öz-özünü alladır, əslində başını qatır. Mirələm də fağırdı o barədə, deyəsən. Yox, onu alladan alınmaz. Valla, əslində olur, görsən adam doğrudan heç elə... Mən vasifilə o fikrində elə razıyam ki, doğrudan insan hər an allana bilər. Ruhunun neçə yaşı var? Ruhumun yaşı çoxdur. O... Mirələm simasında da hiss olunur. Bax, həmən sözlə olur. Bax, onun yaşı çoxdur. Görürsən, ruhunun yaşı çoxdur. O, yəni, doğrudan, məsələn, Mirələmi mən heç vaxt elə görməmişəm, deyil mi? Bəlkə yol çıxsaq, daha yaxşı tanıyaram. Yəni, o çılgınlığını, dəlliyini. Məsələn, mən 17 yaşında, 18 yaşındayım. O çılgınlığımı mənim ayaq uydura bilməzsən. Amma onun ruhu çox ağırlıqlı ruhdur. Vasif, Vasif uşaq kimidir? Ona bax, gözün içini parıldısın ama. Həycan, həycan. Sabahı sürəyəm. Zülüm xanım, sevgidən danışdıq. Hə. Yarım qalmış sevgi hekayələrdən danışmaq. Əzablı günləri, ağrılı, acılı günləri. Hansı ki, görürsən, qışın qarında bir köynəklə çölə çıxırsan, danışırsan, adicə dənizdə üzürsən, amma heç nə hiss eləmirsən. Varımdır mikrofon? Şehir, indi deyim də, hər şehrin bir tarixçəsi var. Vaxtımız neçə dəqiqədir? Var hələ, danışın. Var hələ. Hər şehrin bir tarixçəsi var, Vasif. Musa Yaqub bir şehir yazmışdı. Allah rəhmət eləsin, ruhu şad olsun. İndi artıq deyə bilərəm də, çünki illər keçib. Əvvəllər deyə bilmirdim. Şehrin açmasını deyə bilmirdim. Amma inanın ki, birinci dəfədir, bana deyirəm efirlərdə, açmasını deyirəm. Yəni, şehrin yaranma tarixini deyirəm. Necə olub, şehir yaranıb. Musa Yaqub həyatının qaynar vaxtlarında, bir az musiqi də olsa həl olar, bir qızı sevirmiş. Elə olub ki, bu qızı Musa Yaquba verməyiblər. Çünki deyə ki, kəsib uşaqdır, müəllim işləyir, onun nəyə var ki, onu verəsiniz. Qız da əhdindən dönüb, sözün əsl mənasında atasanasına qulaq asıb, razılaşmıyıb, Musa Yaqub ərə getməyib. Vaxt olub ki, Musa Yaqub Sovet dövründə gəlib İsmaildə Zəhmətkeş qəzetinin baş redaktoru işləyəndə həmən qızda iki uşaqla ərindən boşanıb. İndi bu qıza deyirlər ki, bəs get də katibdən sonra o vaxtı Qəşəm Aslanov vardı, ruhu şad olsun. Bizim İsmailin partiya komitəsinin birinin katibi o gətirmişdi Musa Yaqubara. Qıza deyirlər ki, bəs ərindən boşanmışsan, iki uşağın var, aton gelədə döyürsən, özün də xadimə işləyirsən, kirayədə qalırsan. Get Musa Yaqubun yanına, rayonun rəhbəri, sənə bir iş versən, özümüzdə işlə də, o vaxtda sən istəyib bu. Musa Yaqub da öz otağında oturub belə Zəhmətkeş qəzetini vərəkləyirmiş, birdən katibəsi deyib ki, bəs Musa müəllim, bir qadın gəlib, səninlə görüşmək istəyir, deyib, denən gəlsin.
O vaxtlar köhnə bir qapılı vardı, redaksiyanın qapıları. Ay Allah, pis oldu. Belə açılır, görür ki, qazetin üstündən belə baxır, görür ki, həyatının qaynar vaxtında istədiyi bir qız soluq şəkildə, bəniz şəkildə bunun görüşünə gəlib. Bax, onda şeir yazır ki. Ay, soldum. Solub bağını, töküb bağrını. Daha şıxdan salıb yarpaqlarını. Soldurub o çıraq yanaqlarını. Qış olub üstümə niyə gəlmisən? Of! Sən adlı o xanım xatını mənə. Vermədin öz şahlıq taxtını mənə. Qıymadın gül çiçək vaxtını mənə. Qış olub üstümə niyə gəlmisən? Məni həsrət qoyan ilk bəhərinə indi gəlib məni yada salıbmı? Gözünün alovu özgələrinə, saçının qrovu mənə qalıbmı? Qış olub üstümə niyə gəlmisən? Gözəllik, neynədin o bəxşişini? Gəlmisən, bəs kimə bəxş etdin onu? Nə bildin taleyin göndərişini qaytara bilmərəm? Nə bildin bunu? Nə bildin mən biraz ürəyi kövrək qaldım baxışında mütiyəm, lala? Nə bildin bu həsrət məni əyəcək? Nə bildin sənin üçün keçilmiş yolam? Qış olub üstümə niyə gəlmisən? İncik ürəyimi uyutmağa mı? Yazıq qəlbimi unutmağa mı? Təkəbbürlü xanım, anazlı xanım. Yox, yox, bu yalvarışı saxla sən Allah, bu yazıq baxışı saxla sən Allah, dib bəsdir, bu fəndi, fitnəni saxla, gücün var, ötəni qaytar, soraqla, qış olub üstümə niyə gəlmisən? Mən ki unutmuşdum eşq əzabını, taleyin qarqışı, niyə gəlmisən? Məndə yandırdığın o çıraq sönüb, ay gözümün yaşı, niyə gəlmisən? Təzədən dərdimi yola salıram, bir də alışıram, bir də yanıram. Sonuncu üstümə niyə gəlmisən? Qış olub üstümə niyə gəlmisən? Qış olub üstümə. Niyə gəlmisən? Of! Bax, sevginin yanıqlığı, intizar, həsrət, ağrı, acı, hamısı bu şeirdə var. Bax, eşq budur. Bayaq siz dediniz, bu sevgi budur. Ruhu şad olsun, sağ olun, dahi insan idi. Sağ olun. Şərqin qoca şiri, Musa Yaqub. Kaş belə məqamlarda qarşı tərəfin də nəsə şeir yazmağa anında mümkün olaydı. Bəlkə qız ona başqa şeylər deyəcəkdi. Bəlkə deyəcəkdi ki, baharımı aldılar əlimdən. Bu şeiri Respublikanın xalq artisti, mənim gözəl dostum, hamımızın əzizi Güllənaq Məmmədova ilə biz işləmişik. Mən bu şeiri deyirəm, o başqa bir şeir deyirdi ki, gəlmişəm, hər şeyi itirmişəm, gəlmişəm. Yəni, belə bir maraqlı bir şeirdi. Bunu biz klip şəkilində işləmişik, biz duet kimi işləmişik. Ay, nə gözəl cümlədir. Xahiş edirəm, heç kim qış olub, heç kimin üstə qayıtmasın. Möhtəşəmdir. Demə gəlməm sənə baş çəkməyə. Gəlmirsən axı. Demə gəlməm sənə baş çəkməyə. Gəlmirsən axı. Demə dərdimdən ölürsən mənim. Ölmürsən axı. Az cəfa et mənə zalım qızı, zalım ölürəm. Sən məhəbbət nədir, sevda nədir, bilmirsən axı. Mən dedim, bəlkə gələr rəhmə cəfakar ürəyin, yaş tökən gözlərimin yaşını silmirsən axı. Bir ömürdür elə dünya düzəlirkən düzəlir. Sən də dünya kimisən, məncə düzəlmirsən axı. Hər nəfəs atdığın attım bir ömür sərvətidir. Son səfərdir ölüm, öldünsə dirilmirsən axı.
sənə ruhunda, sənə ruhunda açan gül dedi ən qiymətli, sənsə şair Vüqarın qədrini bilmirsən axı. Allah rəhmət eləsin Vüqar Biləcəriyə. Gözəl, gözəl. Ay, niyə belə elədiniz ki? Özün deməmişdin ki, kövrəldin məni. Nə? Ağlama, beni də ağlatacaq. O nə dondu giymişsən? Qırmızı dondu giymişəm. Nə boynu yaymışsən? Soyuqdur, boynumu yaymışam. Bilirəm jileyli sən alın yazından, ay qız. Bəlkə zalim atan var, bəlkə sevib atan var. Bəlkə xəstə yatan var sənin üzündən, ay qız. Bu nə dondu giymişsən? Qəşək giymişsən. Ay ilahi. Sən gözləyirdim, ey? Mən o ağlımdakı xəyal etdiyim verilişi mütləq edəcəm. Siz məni o qədər o havaya saldınız ki, bax elə üçünüz baş rolda olacaqsınız orada. Mən çıxdı, ha? Niyə ki? İkisi. Niyə ki? Anası mən işləmək. Aaa! Ay Fülham məlim! Da sizi hamı istəyir də. Elə onu... Bəlkə bir ana şehir. Yaxşı, bir ana şehir deyil. Sizi hamı istəyir. Fəsil elə fəsildir ki. Danışacaq. Biraz lirik, biraz epik, biraz dramaturji. Hisslərlə dolu olan bir efirimiz oldu bugün. Mən təşəkkür edirəm yanımızda olan hər kəsə. Və Ramilə xanım. Bizim çox daimi izləyicilərimiz var və bugün onların xoş günləridir, ad günləridir. Təbrik edirəm ürəkdən. Lailə xanımın ad günüdür bugün. Ramilə xanım onu ürəkdən təbrik edir. Ən gözəl duyğuları ona arz edirəm, ən gözəl istəklərin, arzuların, yəni xəyalların, ağlında nə varsa hamısı həyata keçsin. Və bir də... Balaca Rüqayanın 6 yaşı tamam olur. Saməddin müəllim, Elnarə xanım, onları ürəkdən təbrik edirlər. Gözünüz aydın olsun. Təbriklər bizi izləyən və hal-hazırda ad günü olan hər kəsi təbriklər. Qışda heç istəməzdim ad günüm olsun. Niyə? Əzət vermək istəmərəm heç kimə. Qışdır da, nə biləmə. Elə o qədər danışdım ki, ad günüm mənim. Yayın cırhacırındadır, bir dənə adam tapmırsan Azərbaycan Respublikasında. Heç vaxt efirə düşmür yəni. Təşəkkür edirəm mən hər birinizə. Siz sağ olun. Sonda Pünhan müəllim, bayaq yarımçıq qaldı şeyimiz. Ana şeiri deyəmək. Çox xahiş edirəm, bütün anaların əllərindən öpürəm. Bizi bölgələrimizdən izləyən analarımız var. Hansı ki, onlardan o qədər xoş sözləri alıram ki, hər dəfə. Çox təşəkkür edirəm hər birinizə. Allah sizi var eləsin. Bütün anaların əllərindən öpürəm. Dünyasını dəyişənlərə Allahdan rəhmət diliyirəm. Və bizi izləyən bütün analarımız üçün çox qısa vaxtımız... Hə, vaxtımız çox azdır. Hətta bir dəqiqə. Yox, onda şeir çatmaz. Çatmaz? Yox. İki kəlmə deyin analar haqqında. Hə, onda qısa bir şeir deyil. Hə. Bir şeir deyəcəkdim, anam gildədir. Amma da o geyişdə çatmayacaq. Saxlayın gələn dəfəyə sözümüz olsun. Onda görüşəcəyik yenə. Amma anıya deyərsən gələn dəfə mənə çağırır. Yaxşı. Onda qısa bir şeir deyəcəkdim. Ay övladlar, bilin ana qədrini. Əyməyin siz onun heç vaxt qəddini. Qoxlayın doyunca gözəl ətrini. Ana müqəddəssə atmaq olarmı? Görəsən anadan doymaq olarmı? Çəkməyin siz imtihana ananı. Gecə, gündüz sizə layla çalanı. Pərvanə tək başınıza dolananı. Heç yaddan çıxarıb atmaq olarmı? Görəsən anadan doymaq olarmı? O ləldir. Gövhərdir, yoxdur qiyməti. Anadır bəxş edən bizə şöhrəti. Anasız analar çəkir zilləti. Ana müqəddəsdir, atmaq olarmı? Görəsən, anadan doymaq olarmı? Çətin.
Allah korusun bütün analarımızı. Allah korusun bütün analarımızı, Allah korusun. Ben teşekkür ederim İyden'imize. Azerbaycan'ın yerli brendi olan İyden'in hediyelerini təqdim ederim qonaqlarımıza. Ve teşekkür ederim Vasif Əzimova, Pünhan Məlim, var olasınız. Mirələm, xətrin əzizdir. İnşallah tezliklə canlı canlı ansambulla görüşəcəyik. Sabah görüşəcəyik.